Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu gün sizə Masazır qəsəbəsində Masazırda Daşqum bazarına yaxın 569 nömrəli marşrut yoluna yaxın Şok marketin arxasında bir mərtəbəli, 3 otaqlı, tam şəxsi tikili, qoşa daşla tikilmiş, fundamenti, yerdən kürsüsü olan 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Gördüyünüz kimi həyətinə bir avtomobil rahatlıqla daxil olur. Həyətin trap hissəsi burada qoyulub, yağış suları üçün. Darvazasını görürsünüz dəyərli izləyicilər. Masazırda çox rahat bir yerdə yerləşir. Deməli, daxil olaq evimizin içinə otaqları ilə sizi yaxından tanış edeyim. Gördüyünüz kimi pilləkən hissəsindən görünür ki, ev neçə daşı kürsünün üzərində tikilmişdir. Buradan sağ tərəfdə evin zirzəmi hissəsi var. 3 otaqlı, geniş otaqları olan ev istəyənlər buyurub əlaqə saxlaya bilərlər. Qiymət də çox münasibdir bugünkü gündə. Bura evimizin mətbəx hissəsidir ki, mətbəx kifayət qədər genişdir. Mebelin altı betonlanıb, kombi sistem çəkilib, paltar yuyanın, moykanın yeri qoyulub ora, aspiratorun yeri qoyulub ora dəyərli izləyicilər. Burada evimizin qonaq otaq hissəsidir. Belə bir geniş qonaq otağımız var. Yeri taxta poldur. Qiymət 65 min manat təklif olunur. Real müştəri olsa qiymətini danışıb razılaşmaq mümkündür. Bura evimizin yataq otaqlarından biridir. Otaqlar çox genişdir dəyərli izləyicilər. Hardasa bir 80-90 kvadrat bu evin ümumi kvadratı olar. Bura digər otaqdır və evimizin sanitar qovşaq hissəsidir. Buradır. Qazı suyu, işığı, kanalizasiyası bütün kommunallar qaydasındadır. Çıxarışı, kupçası yoxdur. Kommunallar ada keçəcək və evin eskiz layihəsi çəkilib həmin adamın adına veriləcək. Buyurun kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.